Bakutel 2017 sərgisi ilə tanış olmaq üçün Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızı Leyla Əliyeva Bakı Ekspo mərkəzinə gəldilər. Bu ilki sərgidə 20 ölkədən 192 şirkət iştirak edir. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi, Beynəlxalq Telekommunikasiya İttifaqı, Azərbaycanda İxracın və İnvestisiyaların Təşviqi Fondu və Azərbaycan Respublikası Sahibkarlar Təşkilatları Milli Konfederasiyasının dəstəyi ilə keçirilən sərgidə Amerika Birləşmiş Ştatları, Rusiya, Birləşmiş Ərəb Əmirlikləri, Çin, Finlandiya, Fransa, İsveç, Niderland Krallığı, Türkiyə və digər ölkələr təmsil olunur. Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadə Nazirliyin qurum və müəssisələrinin məhsul və xidmətləri, həyata keçirdiyi layihələri barədə məlumat verdi. 2019-cu ildən vətəndaşlara veriləcək yeni nəsil şəxsiyyət vəsiqələrində vətəndaşlar elektron imza sertifikatı ilə təmin olunacaqlar. Bunun üçün müvafiq infrastruktur artıq hazırdır. Gələn ildən elektron imzaların dövlətlərarası qarşılıqlı tanınması prioritet istiqamətlərdən olacaq. Bu imzanın aktiv istifadə edilə biləcəyi məkan elektron hökumət portalıdır. Hazırda bu portal vasitəsilə vətəndaşlar 89 dövlət və qeyri-dövlət qurumlarının xidmətlərindən yararlana bilirlər. Güzəştli mənzil sistemi artıq portala inteqrasiya olunub. Burada elektron ipoteka sistemi yaradılıb. Ümumilikdə bu il portala 40 yeni xidmət əlavə olunub. Heydər Əliyev fondunun təşəbbüsü ilə görmə qabiliyyəti məhdud olan insanlar üçün hazırlanan danışan kitabxanaya 200 kitab əlavə edilib. Sonra Baktelekom və Aztelekomun il ərzində həyata keçirdiyi layihələrlə bağlı məlumat verildi. Müasir texnologiya sayəsində əlavə avadanlıq olmadan bir xətt üzərindən əhaliyə telefon, internet və televiziya xidmətləri göstərilir. Eyni zamanda 4-cü nəsil simsiz rabitə texnologiyası üzərindən xidmət də həyata keçirilir. Artıq test olaraq Bakı və Xaçmazın 4 kəndində bu texnologiya tətbiq edilib. Bir il ərzində layihə Abşeron yarımadasında əhatə edəcək. İctimai internet layihəsi çərçivəsində 18 məkan pulsuz internetlə təmin olunub. Avropada bir internet provayderinin təmin etdiyi ən geniş pulsuz Wi-Fi zonası Bakıdadır. Daha sonra Azin Telekomun beynəlxalq səs trafiki mübadiləsinin təşkili, telekommunikasiya vasitələrinin sertifikatlaşdırılması, eləcə də regional data mərkəzinin texniki imkanları vasitəsilə bulud əsaslı xidmətləri barədə məlumat verildi. Beynəlxalq səs trafikinin təşkili üçün istifadə edilən kommutasiya şəbəkəsi tam olaraq yenilənərək IP əsaslı yeni beynəlxalq kommutasiya sistemi qurulub. Yeni yaradılan xidmət mərkəzlərindən biri də şəbəkədir. Hazırda Respublika üzrə 5 şəbəkə xidmət mərkəzi fəaliyyət göstərir. Onlardan 4-ü paytaxt Bakıda yerləşir. Digəri isə Cəlilabad şəhərindədir. Xidmət şəbəkəsinin Bakının bütün rayonlarını əhatə etməsi üçün işlər aparılır. Növbəti mərhələdə şəbəkə mərkəzlərinin ölkənin bütün böyük şəhər və rayonlarında açılması nəzərdə tutulur. Bu il 25 yaşını qeyd edən Azermark MMC tərəfindən 2017-ci ildə bir sıra işlər görülüb. Azərbaycan Poçt markalarında adlı kitab həm yerli, həm də əcnəbi filatelistləri Azərbaycanın mədəni irsi ilə tanış edir. Azərkosmos Açıq Sənədlər Cəmiyyətinin stendində qurumun həyata keçirdiyi layihələr barədə məlumat verildi. 2010-cu ildə yaradılmış və Qafqazda ilk peyç operatoru olan Azərkosmos, Azerspace bir peyçi vasitəsilə öz müştərilərinə yüksək etibarlı peyç əsaslı teleradio yayımı, səs, video məlumatlarının ötürülməsi və digər xidmətləri təqdim edir. Yüksək ixtisaslı peşəkar heyətə və texniki imkanlara malik olan Azərkosmos Açıq Səhmdar Cəmiyyətinin yaradılmasından ötən dövr ərzində bu qurum ölkədə və bütünlüklə regionda İKT sektorunun aparıcı qüvvələrindən birinə çevrilib. Sərgidəki Yüksək Texnologiyalar Parkında yerli startapçılar tərəfindən hazırlanan məhsullar nümayiş olunur. Made in Azərbaycan brendi altında İnformasiya Texnologiyaları İnkişafı Dövlət Fondundan qrant almış Yüksək Texnologiyalar Parkının inkubasiya mərkəzində fəaliyyət göstərən startapçıların layihələri böyük maraqla qarşılanır. Sonra Prezident İlham Əliyev Euronews və Rusiya 24 televiziya kanallarının suallarını cavablandırdı. Sərgidə virtual cərrahiyyə barədə də məlumat verildi. Dünya təcrübəsində ilk dəfə Azərbaycan cərrahları artırılmış reallıq eynəkləri ilə üzün bərpası əməliyyatlarını keçiriblər. Üzdə aparılan rekonstruktiv cərrahi əməliyyatlara yüksək funksional və estetik tələblər qoyulur. Bu metodika nəticəsində qısa müddətə yüksək dəqiqlik, təhlükəsizlik və estetik nəticələrə nail olmaq mümkündür. Sərgidəki oyun zonasında Yüksək Texnologiyalar Parkının biznes inkubatorunda fəaliyyət göstərən yerli startaplar puzzle xalça və yüksəklik oyunlarını təqdim edirlər. Puzzle xalça oyunu Azərbaycan xalçaçılıq məktəblərinin xalça növlərinin öyrənilməsini və tarixi dəyərlərə sevgi ruhunun aşılanmasını təbliğ edəcək. Yüksəklik virtual reallıq döyüş oyunudur. Oyun düşmənə qarşı vuruşan qəhrəman əskərlərimizə həsr edilib. Oyunun hazırlayanlar 2016-cı ilin aprel ayında cəbhə xəttində milli ordumuzun qəhrəmanlıqla əldə etdiyi Lələtəpə yüksəkliyindən ilhamlanıblar. Burada həmçinin Omarovs Game Studio şirkətinin təqdim etdiyi oyunlar da nümayiş olunur.
Şirkət bir il ərzində qlobal bazarda auditoriyası 3 milyondan artıq olan 4 oyun istifadəyə verib. Rusiya Federasiyası sərgidə geniş təmsil olunur. Rusiyanın 5 şirkəti, televiziya şəbəkələri və onlayn video üçün platformalar. Bu sahədə müxtəlif xidmətlərini təklif edir. Bundan başqa Rusiyanın stendində mobil şəbəkələrin optimallaşdırılması və radio ölçmələr, peşəkar texniki təlimlər, eləcə də şəbəkənin idarə edilməsi və nəzarət üzrə həll variantlarının hazırlanması və tətbiqi sayəsində peşəkar xidmətlər nümayiş olunur. Fransa sərgidə 4 şirkətlə təmsil olunur. Bunlar qlobal proqram hazırlığı üzrə dünyada tanınmış şirkətlərdir. Eyni zamanda sənaye üçün qabaqcıl texnologiya, batareyaların hazırlanması və quraşdırılması, həmçinin yaşayış və qeyri-yaşayış binaları, məlumat mərkəzləri, ofis məkanları üçün şəbəkə avadanlığı və müşahidə sistemləri təqdim olunur. Bu ölkənin şirkətləri stendlərində təhlükəsiz mobil rabitə həlləri, iOS və Android telefonlarının zənglərini, mobil məlumat axınlarını, mesajlarını, elektron və poçt mübadiləsini şifrələyən sistemlərini alıcılara təklif edir. Sərgidə iştirak edən ölkələr arasında Sloveniya da var. Bu ölkə 10 ildən artıqdır ki, Bakutel sərgisində iştirak edir. Sloveniya pavilyonunda İKT avadanlıqları, yeni texnologiyalar nümayiş olunur. Stenddə rabitə, dəmir yolu, energetika, təhlükəsizlik sahələrində İKT məhsulları barədə məlumat verilir. Türkiyə digər sərgilərdə olduğu kimi Bakutel 2017-də də geniş təmsil olunur. Qardaş ölkənin ümumilikdə 4 aparıcı şirkəti burada məhsullarını təqdim edir. Şirkətlərin təqdim etdiyi məhsullar arasında peyç sistemləri, rabitə, mobil və milli poçt operatorlarının xidmətləri yer alır. Türkiyə bu sərgiyə böyük maraq göstərir və hər il şirkətlərin təklif etdiyi xidmət və məhsulların çeşidini artırır. Kanada artıq 8 ildir ki, bu sərgidə təmsil olunur. Bu dəfəki sərgidə 5 şirkət simsiz, məlumat və sabit kommunikasiya şəbəkələri, telekommunikasiya cihazları ilə bağlı məhsullarını nümayiş etdirir. Bakutelin fəal iştirakçıları arasında İran İslam Respublikası da var. İranın 9 şirkəti intellektual məhsullarını nümayiş etdirir. Şirkətlərin təqdim etdiyi məhsullar yüksək səviyyədə olmaqla böyük maraqla qarşılanır. Burada əsasən startap layihələri barədə məlumat verilir. İran İslam Respublikasının şirkətlərinin bu sərgiyə olan marağı ildən ilə daha da artır. Gürcüstanın 4 şirkəti Bakutel 2017-də məhsullarını təqdim edir. Bu şirkətlər inşaat sənayesi üçün innovativ platformalar və İKT layihələri, startap və interaktiv dil öyrənmək üçün tətbiqlə bağlı məhsullarını nümayiş etdirir. İtaliya-Azərbaycan Ticarət Palatasının sərgidə stendi var. Burada telekommunikasiya, navigasiya, yerin müşahidəsi, ətraf mühitin idarə edilməsi, kəşfiyyat, elm və orbital infrastrukturlar üçün yüksək texnologiyalarla həllər üzrə 40 illik təcrübəsi olan İtaliya şirkəti öz məhsullarını nümayiş etdirir. Şirkət ölkəmizlə İKT sahəsində əməkdaşlıqda maraqlıdır. 5 şirkətlə təmsil olunan Xorvatiya bu dəfəki sərgiyə böyük maraq göstərir. Bu ölkənin şirkətləri bulud və üz tanıma texnologiyaları, mehmanxanalar, səhiyyə müəssisələri, aviasiya sənayesini idarə edilməsi üçün proqram təminatı təqdim edir. Birləşmiş Ərəb Əmirliyinin stendində IT aktivlərinin ömrünü uzatmağa imkan verən məlumat mərkəzləri üçün texniki xidmətlər təklif olunur. Burada həmçinin video, audio və məlumat siqnallarının qəbulu və yayılması üzrə texnologiyalar maraqla qarşılanır. Bestcomp Cənubi Qafqaz və Orta Asiyanın İKT üzrə aparıcı IT şirkətidir. 2017-ci ildə şirkət Amerika Birləşmiş Ştatlarının Chicago şəhərində ilin ən yaxşı tərəfdaşı seçilib. Burada şirkətə məxsus innovativ həllər nümayiş olunur və Mingəçevir Yüksək Texnologiyalar Parkının rezidenti olan Hightech Invest şirkətinin Azərbaycanda istehsal etdiyi Acer kompüterləri təqdim olunur. Sərgidə iştirak edən Asqütel MMC Azərbaycanda 4G texnologiyası əsasında geniş zolaqlı mobil internet xidmət göstərən bir operatordur. SAS internet brendi ilə tanınan şirkət ölkənin ən böyük internet provayderlərindən biridir. Abşeron yarımadasında, eləcə də digər şəhərlərdə simsiz, limitsiz və yüksək sürətli internet təqdim etmək məqsədi ilə şirkət sərgidə ən son texnologiyalarını nümayiş etdirir. Huawei şirkəti Azərbaycan bazarına 2002-ci ildə daxil olub. 2004-cü ildə şirkətin ölkəmizdə nümayəndəliyi, 2011-ci ildə isə filialı təsis edilib. Huawei hər zaman İKT sənayesinin inkişafını təbliğ etmək, ticarət və mədəniyyət əlaqələri mövzusunda yardımcı olmağı qarşısına məqsəd qoyub. İndiyədə şirkət Azərbaycandakı bütün əsas telekommunikasiya operatorları ilə əməkdaşlıq edib və əhalinin təxminən yarısını əhatə edən telekommunikasiya şəbəkəsi qurub. Nokia şirkəti də sərgidə təmsil olunur. Şirkət bütün dünyanı birləşdirən texnologiyalar hazırlayır və Nokia Bell laboratoriyalarının tədqiqat və innovasiyasından istifadə edərək xidməti provayderlərini, ilim müəssisələr və istehsalçıları ən mükəmməl və fasiləsiz İKT xidmətləri ilə təmin edir. 1975-ci ildə təsis edilmiş Microsoft korporasiyası proqram təminatı istehsalında dünya lideridir. Korporasiya geniş çeşidli proqram məhsulları hazırlayır və istehsal edir. Onların arasında stolüstü və şəbəkə əməliyyat sistemləri, müştəri server əlaqələri üçün server tətbiqləri var.
Şirkət ölkəmizdə 2005-ci ildən fəaliyyət göstərir. Sonra dövlət başçısı İlham Əliyev, xanımı Mehriban Əliyeva və qızı Leyla Əliyeva Baku Expo mərkəzinin foyesində Azərmarka tərəfindən 25 il ərzində dövrəyə buraxılan ən maraqlı poç markalarından ibarət fotoqalereyaya baxdılar.